maraqlı tapmacalar. Gəlin birlikdə tapaq. O sənə aiddir, amma hamı ondan istifadə edir. O nədir? Sənin adın. Lüğətdə hansı söz həmişə səhv yazılır? Bu hansı sözdür? Səhv. O nədir ki, sağ əlinizdə tuta bilərsiniz, amma sol əlinizdə heç vaxt. O nədir? Sol əl. Başı aşağı olanda bacadan yuxarı qalxa bilir. Başı yuxarı olanda isə bacadan enə bilmir. Tapın görək, o nədir? Çətir. Hələlik.